Peşə hazırlığı iş axtaran və işsiz şəxslərin əmək bazarının tələbatına uyğun olaraq təhsil müəssisələrində ixtisasa, peşəyə və ya yeni ixtisasa yiyələnmək üçün yenidən hazırlıq, ixtisas artırma istiqamətində təhsil almasıdır. İşsiz şəxslərin habelə il ərzində müvafiq inzibati ərazi vahidi üzrə peşə hazırlığına cəlb olunan işsiz şəxslərin 20%-dən çox olmamaq şərti ilə iş axtaran şəxslərin peşə hazırlığı ödənişsiz təşkil olunur. Peşə hazırlığının təşkili zamanı 3 ildən artıq işləməyənlər, peşəsi olmayan şəxslər və şəhid ailəsinin üzvləri üstün hüquqa malikdirlər. Peşə hazırlığı aldığı dövrdə şəxsə minimum aylıq əmək haqqı məbləğində, yəni 300 manat məbləğində təqaüd verilir. Azərbaycanda əmək müqaviləsinə xitam verilməsinə dair yeni qayda müəyyənləşib. Xəzər xəbərinin xəbərinə görə bununla bağlı Əmək Məcəlləsinin dəyişiklik layihəsi parlamentin 12 may tarixində keçirilən iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Qeyd edilib ki, fiziki şəxs olan işə götürənlə bağlı bir sıra hallar baş verdikdə, onlar tərəfindən bağlanmış və əmək müqaviləsi bildirişləri elektron informasiya sisteminə daxil edilmiş əmək müqavilələrinə xitam verilməsi səlahiyyəti yaranır. Lakin, əmək müqaviləsinə xitam verilməsi səlahiyyəti işə götürəndə olduğu üçün bu zərurətin həyata keçirilməsi mümkün olmur. Nəticədə, digər işə götürənlə əmək müqaviləsi bağlaya bilməyən işçinin əmək hüquqları məhdudlaşır, bu da narazılıqlara və məhkəmə mübahisələrinə səbəb olur. Qeyd edilən halların tənzimlənməsi məqsədi ilə Əmək Məcəlləsinin 74-cü maddəsinə bir sıra əlavələr edilir. Beləliklə, layihə əsasən aşağıdakı hallar fiziki şəxs ilə olan işə götürənlə bağlanmış əmək müqaviləsinə işçinin əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən orqana müraciəti əsasında xitam verilmiş hesab edilməsi üçün əsas olacaq. Fiziki şəxs olan işə götürən vəfat etdikdə məhkəmənin qanuni qüvvəyə minmiş qərarı əsasında xəbərsiz itkin düşmüş və ya ölmüş elan edildikdə fiziki şəxs olan işə götürən barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçildikdə yaxud o məhkəmənin qanuni qüvvəyə minmiş qərarı ilə azadlıqdan məhrum edildikdə fiziki şəxs olan işə götürən məhkəmənin qanuni qüvvəyə minmiş qərarı əsasında fəaliyyət qabiliyyəti olmayan və ya məhdud fəaliyyət qabiliyyətli şəxs hesab edildikdə mülki prosessual və cinayət prosessual məcəllələrinə uyğun olaraq fiziki şəxs olan işə götürənin axtarışı elan olunduqda, İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq əcnəbi və vətəndaşlığı olmayan işə götürən barəsində Azərbaycan Respublikasının hüdudlarından kənarda inzibati qaydada çıxarma tətbiq edildikdə, bu hallarda əmək müqaviləsinə xitam verilmiş hesab edilməsi əmək münasibətlərinin iştirakçılarına, habelə vəfat etmiş fiziki şəxs olan işə götürənin vərəsələrinə əmək qanunvericiliyi ilə müəyyən edilmiş ötəyələrin icrasından azad etməyəcək. Həmçinin 49-cu maddəyə yeni 5-ci hissə əlavə edilməklə qeyd edilən hallarla bağlı işçinin müraciəti əsasında əmək müqaviləsi bildirişinin qüvvədən salınması səlahiyyəti əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən orqana verilir. Başqa sözlə, qeyd olunan hallarda elektron informasiya sistemində qüvvədə olan əmək müqaviləsi bildirişi əmək qanunvericiliyinə əməl olunmasına dövlət nəzarətini həyata keçirən orqanın qərarı ilə qüvvədən düşmüş hesab ediləcək. Dəyişiklik layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib.